Bir evin A'dan Z'yə təmiri. Evimiz, baxın, bu formada olacaq. Detallı şəkildə. Bu evdə şad günümüzü də qeyd etdik. Evin təmiri bu formada bitdi. Xoş anlar yaşadıq. Adi günlərdən biri. Mənim sevgilim, sən amıdan gözəlsən. Cənnəti təsvir etsəm, çəkərdim sənin rəsmini. Mayın 12-si, saat 15-də, ARB-də. Apar məni, sıxır bu qara şəhər məni. Sponsorlar Aura və Bakı İnteryer.